Naqliyyatda özbaşınalıq yol verilməzdir. Amma son vaxtlar bu haqda tez-tez danışmalı oluruq. Axı sürücülərin də çoxu ipə sapa yatmır. Qayda pozma hallarının biri bir qəpikdən. Qırmızı işıq forda keçmə, sürət həddini aşma, ötmə, bağcırın üstünə sıxma və daha nələr? İndi də pantafta sürücünün yox, ha, köməkçisinin pul yığanının idarə etdiyi avtobus peyda olub. Amma bununla da məsələ bitmir. Hərəkətdə olan avtobus da sürücü 1001 oyundan çıxır. Sərnişinlər isə bütün bunlardan nə yaxşı ki, bil xəbərdir. Amma bu filmləri izləyəndən sonra da dəhşətə gəlməyə bilmirəm. Odur ki, buyurun, siz də baxın. Yəqin ki, şərhə ehtiyac qalmır. Bu günə kimi telefonla danışan, çay içən və nəqliyyat idarə edəyən müxtəlif fəaliyyət növləri ilə məşğul olan sürücülər görmüşdü. Bu dəfə sürət qutusunu dəyişmək üçün yanına köməkçi götürən sürücüyə rast gəldik. Hadisə 10-735 dövlət nömrəli nişanlı 18 saylı avtobusda qeydə alınır. Sürət qutusu digəri tərəfindən dəyişdirildiyi halda sürücü yol boyu telefonla danışır. Alo. Hə, yaxşı. 20 yan baxışları. Yə. Bu meta sonda köməkçi sürət qutusunu dəyişməklə kifayətlənmir, həm də siqnala basaraq sürücüyə əlavə xidmət göstərir. Navmetri qayda pozuntuları bununla da bitmir. Telefonda klipə baxan və oynamaq üçün oyun axtaran sürücü ilə onun pul yığanı arasında anlaşılmazlıq yaranır. də nəhayət telefonda maraqlı nə varsa hər ikisini gəlb edir və birlikdə mobil cihazı araşdırmaya başlayırlar. Avtobusi isə öz eyrəldir. Hadisə ilə əlaqədar Nəqliyyat Nazirliyindən bildirildi ki, bu kimi hallar göz verilməzdir. Məsələ araşdırılacaq. Həmin avtobus xəttinin sahibkəri ilə danışılacaq və tezliklə müvafiq tədbirlər görüləcək.